Bugün Azərbaycanın ən önəmli biznes təhsil tədbirlərindən biri olan 6-17 yaşlı uşaqlar və yeniyetmələr arasında 6-cı startup forumu başlayıb. Təşkilatçısı Minibus Biznes məktəbi olan bu tədbir artıq ölkəmizdə sahibkarlıq sahəsində formalaşmış mühüm bir ənənəyə çevrilib. Moral of our calendar, Advent kalendar düzəldib ayların hansı dad verdiyini tapırıq. Qrupla iş görmək daha asandır, çünki bu zaman həm də əylənirik. Amma bu zaman işin ciddiyyətini də unutmamalıyıq. we need to take that serious. We are groups. Sinif yoldaşlarımla qrup şəklində işləyirik. Bir-birimizə kömək eləyirik. Öz ideyalarımı çox bəyənirəm. Minibosa hər şeyə görə təşəkkür edirəm. Buranı bitirən biri biznesmen ola bilər. Mənim 9 yaşım var. Böyüyəndə evlər tikmək istəyirəm. So good homes. Bu startup forumda 20 komanda 2 kateqoriyada çıxış edir. Sayf və Sage. Sayf kateqoriyasında 11 komanda çıxış edir, 9 komanda isə Sage kateqoriyasında. Bu iki kateqoriyanın fərqini demək istəyərdim. Əsas fərq ondadır ki, birinci hissədə Sayf kateqoriyasında uşaqlar daha çox biznes yönümlü layihələr təqdim edirlər. Sage kateqoriyasında isə daha çox hansısa qlobal problemin həllini təklif edən ideyalardır. Uşaqların səhnədə səsləndirdikləri qrantlar bizim münsiflər heyətindən tərəfindən dəyərləndirilir və uşaqlara təyin olunur. Və bu komandalara təyin olunan pul real pul sayılır və uşaqlar bu layihələri bu pul vasitəsilə həyata keçirirlər. İyun ayının 13-ü bizim milli çempionatımız baş tutacaq və bu çempionatda artıq bizim tələbələr real məhsul və xidmətlə yenidən səhnəyə münsiflər heyəti qarşısına çıxacaq. Əsas məqsədimiz uşaqlarının balaca yaşlarından biznes potensialını aşkar eləyib, onu inkişaf elətdirməkdir. 6 yaşında belə bir səhnələrdə artıq öz düşüncələrini, öz fikirlərini bölüşə bilirlərsə auditoriyaya, o böyük bir addımdır və gələcəkdə 10-15 ildən sonra onlar özlərini çox rahat, çox azad hiss edərək böyük belə səhnələrdə çıxış etməyə hazır olacaqlar. Forum çərçivəsində gənc startapçılar layihələrini təqdim edərək biznes planlarını, ideyanın üstünlüklərini, hədəf auditoriyasını, bazar araşdırmasını, maliyyə göstəricilərini və ilkin kapital ehtiyaclarını münsiflər heyətinə təqdim ediblər. Təqdimatlar peşəkar münsiflər heyəti tərəfindən qiymətləndirilib və seçilən komandaların layihələrinin həyata keçirilməsi üçün müvafiq qrantlar ayrılıb.